Dikkat. Olmaz bu dünyanın olmaz hörməti, nadanlar kişiye verir qiyməti. Alınır satılır insan qeyrəti, belə bir dünyaya ehtibar qalar. Birini sanırsan huri mələkdir, sonradan görürsən işi kələkdir. Bu fason insanlıq nəyə gərəkdir, belə bir dünyaya ehtibar qalar. Sağ ol, şair. Bu dünya dəyişib görün haçandı, namərdi qovandı, mərdi qaçandı. İblisə, şeytənə qapı açandı. Belə bir dünyaya ehtibar qalar. Sağ ol. Geyni bəyninə dünya tərsini, qeyrətsiz öyrədir qeyrət dərsini. Anar şeir ilə çıxar hirsini, belə bir dünyaya ehtibar qalar. Yaşasın. Sağ ol şair, sağ ol şair, sağ ol, sağ ol. Sağ ol şair.